Fakat ben bu görüşten evvel, hatta şembe günü səhər belə, görüş olacaq olmayacaq sualı aktual idi. Azərbaycan mediası yazırdı ki, görüş keçiriləcək, Paşinyan panel müzakirələrdə iştirak edəcək, Ermənistan mediası ya susurdu, Sputnik Armenia saytı isə yazırdı ki, görüş ümumiyyətlə olmayacaq, Paşinyan iştirak eləməyəcək. Nədən irəli gəlirdi, nədən qaynaqlanırdı bu? Mən bilirəm ki, ilkin proqramda heç Paşinyan adı yox idi Səhvlər Müzakirələrdə. Yox idi, o Paşinyanın adı həmin sesiyada, günün belə deyək də səhərsi, o tədbir keçirilən günün səhərsi peydə oldu. Bilirsiniz, Paşinyansız da bu sesiya alınacaqdı. Çünki Qərbin Cənubi Qafqazda nə görürsə, nə alırsa, nə planlaşdırırsa Azərbaycan və Gürcüstanın asılıdır. Çünki bütün regional layihələr bu iki ölkə tərəfindən icra edilir, həyata keçirilir. Təhlükəsizlik də, iqtisadiyyat da, enerji də, nəqliyyat da. Və bir dənə də məqama fikir verdim ki, onlar Paşinyanı bitər, saldılar, belə deyək, o sesiyaya. Halbuki ona dəvət gedmişdi. Bu, əlbəttə, Fransanın mövqeyidir. Və orada belə Cənubi Qafqaz ayrı bir region kimi göstərilirdi. Amma bir çox görüşlərdə Böyük Qara Dəniz regionu kimi təqdim edilirdi. Bu, artıq Avropadan baxışdı. Və oradakı təhlükəsizlik məhz Böyük Qara Dəniz regionu təhlükəsizliyin bir parçası kimi dəyərləndirilir. Düşünürəm ki, buna görə də Ermənistanı ora bitəri saldılar ki, onun da səsi eşidilsin. Və əlbəttə ki, Ermənistanla bağlı ən elə deyək, böyük fikri, orada yeri Fransa prezidenti Macron bildirdi. Onu da ancaq Rusiya kontekstində, Rusiyanın negativ, dağıdıcı siyasəti kontekstində. Buna görə də indi ayrıca bir danışa bilərik.